Aprel döyüşləri silsiləsindən olan şeirlərindən biri. Bu şeiri şəhidimiz Bağırov Sərxan Azəroğlunun ruhuna ithaf edirəm. Aprel döyüşləri zamanı şəhidin cibindən bir məktub çıxmışdı. İstədiyi qıza yazmışdı ki, əzizim, mən səni sevirəm. Döyüşə gedirəm, olar, qayıtmaram. Sən də məni sevərsənsə, dəfinimə gələrsən. Deyərsən, səni sevirəm. Mən səni eşidəcəm. Həmin əsgərimiz şəhidlik zirvəsinə getdi. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onun adından bir şeir yazdım. Döyüşə gedirəm əlimdə silah. Qarşıda düşməndir, arxada vətən. Gözünü qoymuşam, gözü yaşlı mən. Yağını yurdumdan qobbalıyam mən. Qarşıda düşməndir, ürəyimdə sən. Səni də xoşbəxt edə bilmədim. Gözünün yaşını silə bilmədim. Döyüşdən salamat dönə bilmədim. Yağını yurdumdan qobbalıyam mən. Qarşıda düşməndir, ürəyimdə sən. Səni də sevirəm, bu vətəni də. Əynimə geymişəm ax kəfəni də. Yağını qoymaram mən vətənimə. Vətənin borcunu verməliyəm mən. Qarşıda düşməndir, ürəyimdə sən. Səni bir o yox, hamı sevəcək. Bir gözəl qəlbində şəhid bitəcək. Bəlkə də oğluna adım verəcək. Gözündə oğludur, ürəyində sən. Qarşıda düşməndir, arxada vətən. Sevirəm sözünü deyə bilmədin. Bir vərəqdə ciblərində gizlədin. Son görüşə məzarına səslədin. Qalib gələk, sən də mənə anasan. Mən ölsəm də, səni xoşbəxt olasam.